Hər iki valideyn işlədikdə halda uşaqlar üçün dayıya tapmaq məsələsi ortaya çıxır. Bəzi dayıların uşaqlarla qeyri-insani rəftarı ilə bağlı yayılan görüntülər isə valideynləri dayıya axtararkən daha ehtiyatlı davranmağa sövq edir. Bəs bu məsələdə nələrə diqqət yetirmək tövsiyə edilir? Valideynlər dayı seçərkən əsasən sosial şəbəkələrdə axtarış edir, tanışlardan məsləhət alır. Bəziləri sadəcə düşünür ki, mən işdən gələənə qədər övladımın yanında biri olsun, yetər. Bu yanaşma ilə dayı seçmək sonradan müəyyən problemlərə yol açır. Bu cür dırnaq arası dayilər düşünür ki, uşağa düzgün tərbiyə vermək, onunla anlaşmağı bacarmaq və psixoloji vəziyyətinə uyğun addım atmaq nəyə lazımdır. Vaxtımı keçirəm və sonda vədedilən pulu alım. Bu səbəblərdən valideynlər çıxılmaz vəziyyətə düşür. Tərəfdarı deyirəm valdeyin uşağını kiməsə həvalə etsin. Xüsusən körpə yaşlıları. O ananın tər ə, tərbiyəsi ilə böyüməlidir. Ana ilə övlad arasında elə bir bağ var ki, onu heç kim əvəz eləyə bilməz. Mən am. övladımı dayıya həvalə etməzdim, çünki istərdim ki, onu da özüm tərbiyə eləyim. Sadəcə əgər işləyirəmsə, iş, iş, iş xanımıyamsa, onu uşaq bağçasına verə bilərəm. Bir neçə hadisələr baş verir. Özünü göstərir ki, məs dayələrin fəaliyyəti qənəyici səviyyədə deyil. Bəzən onlar uşaqlarla çubud rəftarlar edir və hüquqazid, əxlaqazid rəftarlar nümayiş etdirirlər. Hesab edirəm ki, bu da dayələrlə bağlı təəssüfdür, bir qədər ziddiyyətli məqamlar yaradır və bir neçə hadisələr var ki, bəli məs dayələrin həmin hüquqazid davranışları Çünki nə etmə məsuliyyəti yaradır. Buna görə hesab edirəm ki, dayələri seçərkən valideynlər və insanlar bir qədər həssas yanaşmalıdır, diqqətli olmalıdır. Mütəxəssislər deyir ki, dayələrin işi təkcə uşaqların tərbiyəsi ilə və qidalandırılması ilə yox, həm də onların vaxtının səmərəli keçməsini təmin etməkdir. Bəs dayə seçiminin uğurlu olması üçün nelərə diqqət yetirilməlidir? Uşağını məs dayəyə əmanət ediyən valideyn ilk növbədə ilkin dövrlərdə bu məcburi faktırdır ki, müəyyən vaxt onların ə, qaslıqlı təmasını şahid olmalıdır. Dayələr həqiqətən də öncə psixoloji problemlər yaşayıb mı, travmaları varmı və ümumiyyətlə dayənin öz övladı varmı, övladına hansı tərbiyəni sərgiləyir, hansı qaydada övladı ilə məşğul olur? Psixoloqlar deyir ki, travma ilə böyüyən insanlar ətrafında da bir çox problemlər yaradır. Şiddət görən insanların əksəriyyətində başqasına qarşı zorakılıq və şiddət halları müşahidə olunur. Bütün bu meqamlar nəzərə alınmalı və övladını dayıya etibar edin. Hər bir valideyn onu dərindən tanımalıdır. Xüsusən dairələrin keçirdiyi həyat tərzi, ailəsinə münasibətlər, təmizkarlığı və s. uşaqların sağlam böyüməsi üçün vacib olan amillər nəzərə alınmalıdır. Məhəmməd Hacızadə, İsa İsmayilov, A TV xəbər.